Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində bölgələrdə abadlıq, quruculuq işləri davam edir. Salyanda bu çərçivədə kənd yolları yenidən qurulur. Salyanda kənd yollarının əsaslı təmiri və asfaltlanma işləri davam edir. Dekabr ayından başlayaraq rayonun Salyan-Şirvan yolundan Parça-Xalaç kəndinə gedən kəndarası yolun əsaslı təmirinə başlanıb. Rayonun Parça-Xalaç, Seydan, Fratman, Gəncəli kəndlərini birləşdirən 5 kilometrlik yol illərdir bərbat vəziyyətdə olduğundan əhali yol problemi ilə üz-üzə qalmışdı. Artıq yolun yataq hissəsi bərkidilərək asfaltlaşdırılır. Qısa müddətdə eni 6 metr olmaqla yolun 1 kilometr hissəsinə də asfalt döşənib. Hava şəraiti əlverişli olsa, yaxın vaxtlarda işlər tam başa çatdırılacaq. Bununla paralel uzunluğu 6 kilometr olan Seydan yolunda da təmir işləri aparılır. Yola çınqıl tökməklə son tamamlanma işləri görülür. Beləliklə, Parça-Xalaç yolu əsaslı təmir edildikdən sonra 4000-dən çox olan bu kəndlərin əhalisi yeni yoldan rahatlıqla istifadə edə biləcək. Bundan əvvəl rayonda uzunluğu 25 kilometr olan Kürsəngi yol üstü, 4,5 kilometr uzunluğunda olan Arbatan-Marçışlı və 3 kilometr uzunluğunda olan Daykənd kənd yolları əsaslı təmir edilərək əhalinin istifadəsinə verilib.